Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Avtomobil yolunda Ədirnə istiqamətində hərəkətdə olan sərnişin avtobusu və yük avtomobilin iştirakı ilə ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Report AZA istinadən xəbər verir ki, bu barədə Ətərədə Haber məlumat yayıb. İlkin məlumata görə olay sonucunda avtobusdakı sürücü yardımcısı ölüb, 31 nəfər isə yaralanıb. Onlar xəstəxanaya yerləşdiriliblər. Qəzada sıxışıb qalanlar oldu. Qəza əsnasında ayağı, boynu qırılanlar oldu, sərnişinlərdən biri bildirib. Qəza səbəbindən söz gedən istiqamətdə tıxac əmələ gəlib. Xilasedicilər yolda qəza törətmiş nəqliyyat vasitələrini aradan qaldırmağa çalışırlar.